Guys, bugün 1 iyun uşaqların beynəlxalq müdafiəsi günüdür. Bir sözlə desək, uşaqların bayramıdır. Cihan və onun sevimli dostu Banu Çiçək özlərinin də dediyi kimi bizim Şəmkirdəki köməkçilərimizdir. Uşaqlar 1 iyuna aid maraqlı bir video, hətta mən deyərdim ki, reportaj hazırlayıblar. A-a, necə ki o ana? Məhcan, uşaqlar ARB günəşi mikrofonları ilə dostlarına yaxınlaşaraq onlardan müsahibələr alıblar. Aa, nə maraqlı ana. Aferin sizə uşaqlar, biz də sizin hamınızı ürəkdən təbrik edirik. Bugün 1 iyun uşaqların müdafiəsi günüdür. Gəl uşaq hüquqlarını uşaqların özündən soruşalım. Onlar öz hüquqlarını bilirlər mi? Sizin de bayramınız mübarek. Sizin cümleler duyarım. Salam, özünüzü takip edin. Salam, ben Aydan Rızalı. Sen öz hüquqlarını bilirsen? Elbette bilirim. Benim okumak, təhsil almak hüququm var. Benim sevmek hüququm var. Bugün bilirsiniz ne günüdür? Bugün beynəlxalq uşaqlar günüdür. Hüquqlarınızı bilirsiniz mi? Belki bizim öyrənmək ve oynamak hüququmuz var. Benim ailemle yaşamak, onlarla birlikte böyle hüququm var.